Azərbaycan Almaniya üçün Cənubi Qafqaz regionunda ən vacib tərəfdaşdır. Bunu Almaniyanın Azərbaycandakı səfiri Mikhail Ginzgrab deyib. Səfir son zamanlarda yaşanan iqtisadi böhranın Azərbaycanla ticarət sahəsində də öz təsirini göstərdiyini təəssüflə qeyd edib. Diplomat bildirib ki, buna baxmayaraq, Alman şirkətləri gələcəkdə də Azərbaycan şirkətlərinin tərəfdaşı olmaq istəyirlər. Bu il Almaniya və Azərbaycan arasında iqtisadi biznes forumu təşkil olunacaq. Bu forumda çoxsaylı Almaniya şirkətləri iştirak edəcək. Bundan başqa, bu ilin payızında Berlində Azərbaycan və Almaniya arasında təsis olunmuş yüksək səviyyəli işçi qrupunun növbəti iclası gözlənilir. Bu iclasda gələcək iqtisadi layihələr müzakirəsi olacaq. Azərbaycanın gələcək iqtisadi inkişafına inamını ifadə edən səfir bildirib ki, Alman şirkətləri bu inkişafa öz töhfəsini verəcəklər.